Assalamu alaikum aziz izleyiciler. Deməli sizə Instagramın müzik özelliğinin itməsi ilə bağlı danışacağım. İlk öncə Turbo VPN'i köçürürsünüz. Mən indi köçürmüşəm, açıqdır. Ondan sonra Instagramı hesabından təmiz çıxış eləyib sonra uygulamaya silirsiniz, yenidən yükləyirsiniz. Ondan sonra girirsiniz bura. Turbo VPN'ə. Gözləyək. Pul istəyir bunu, boş ver. Buradan bağımsız bağlanıyor. Bastınız, bağlı, açıldı. Çıxırsınız buradan. Ondan sonra Instagram'a, ayarlardan Instagram'a girək. Instagram'a girdik. Burada dil var. Dilə girirsiniz, bunu ingilis dilinə qoyursunuz. Mən də düzəltdikdən sonra türkçəyə qoya bilərsiniz. Türkçəyə ayarlaya bilərsiniz və yaxud rusçəyə ayarlaya bilərsiniz. Çıxaq buradan. Çıxandan sonra Instagram'a giriş eləyə bilərsiniz. Məndə hal-hazırda alınıb, yəni ki, belə deyim. Girək bura. Bir dənə şəkil çəkdik. Ondan sonra girdik bura. Müzik özəlliyi gəldi. Hal-hazırda gəldi. Orada. Bekala dedisini. Du bist meine Verdi, Verdi, Verdi. Yani belə düzəldi. Ondan sonra yani yenidən girib buradan Instagram'ı dil ayarlarından, ingilis dilindən çıxıb yenidən şey eləyə bilərsiniz. Türkçəyə qoya bilərsiniz, yəni problem yoxdur. Konum fark etməz. Uyğulamaya kullanırkən ancaq açıq ola bilər. Yəni YouTube'da baxdım, belə bir video yoxdur. Çəkibiblər. Yəni mən istədim köməklik eləyəm. Çəkim görsünlər, bilsinlər. Facebook'da da, Apple Azərbaycanda da, Apple Türkiyədə səhifələrində də bu problemlə bağlı yazırlar. Heç kim də bilmir. Yəni ha, kimə soruşsan xəbərimiz yoxdur. Ona uyğun şeylər deyirlər, amma yox. Yəni hal-hazırda mən Türkiyədə yaşayıram və Türkiyədə bu özəlliyi 6 aydır ki açılıb, amma ki məndə 5 ay işlədi, ondan sonra 1 ay işləmədi, itdi və bunun çarəsini mən tapdım, siz üçün çəkdim. İndi yükləyəcəm YouTube'a baxarsınız.